Məni izləyən hər kəsə salam olsun. Bu günləri mən sizlərlə illərdir. İnanın ki, pəki də hər il bir 40 banka balon bağladığım möhtəşəm salat paylaşacağam. Demək göy pomidoru yarım aypara şəkildə doğrayıram. Ondan sonra soğanını da eyni qaydada doğuluyuram, nazi nazi doğuluyuram ki, yediyiniz zaman ə, belə də xırdxırd olmasın. Və hamısını bir qaba əlavə edirəm. Ondan sonra qırmızı bibəri iki hissəy ayırıb içini təmizləyib, nazi nazi doğuluyuram. Daha sonra sarımsağı da eyni qaydada nazi uzunuzun doğuluyuram. Xırda-xırda doğraya da bilərsiniz və kərə özü də bir dəstəkəri özü də xırda-xırda doğrayıb əlavə eləyirəm pomidorlu qarışımın içərisinə və yumru dənəvər istiot əlavə edirəm, duz əlavə edirəm. Miqdarlarını video not bölümündə qeyd edəcəm. Bir az da şəkər tozu əlavə edib əlimlə yaxşı-yaxşı qarışdırıram. O qədə qarışdırıram ki, pomidorun, bibərin, soğanın yaxşı suyu çıxsın və bir qədər də üzüm sirкәsə əlavə etdikdən sonra qoyuram bir kənara öz suyunu bıraxsın. Hərsi bir 2 saatdan sonra öz suyunu buraxır, başlayıram bankaları doldurmağa. Baxın qızlar duru yağı əlavə eləyirəm. Hə. Duru yağı əlavə eləyirəm. Əlavə eləməyə də bilərsiz, amma daha ləzzətli olur. Bankalara yığdıqdan sonra istəsəz bir 15 dəqiqə qaynada da bilərsiz. Kənarda saxlayacaqsınızsa. Yox, əgər soyuducuda saxlaya biləcəksinizsə, onda heç qaynatmağa ehtiyac yoxdur. Həmin o suyu da bankalara əlavə eləyirəm. Öz, yəni suyuna və soyuducuda saxlayıram. O qədər dadlı da olur, çox ləzzətli olur. Yəni illərdir, yəni hazırladığım möhtəşəm bir salatdır. Hazırlayın, çox bəyənəcəksiniz. Hazırlayanlara endidən uğurlar olsun deyirəm. Videonu bəyəndisə like etməyi unutmayın. Göz haqqınızı halal edin. Sağ olun, salamatla qalın.